1535.1-ci maddəsini belə əsaslandırıldı ki, güya ki, polisin qanuna, əmrinə tabi olunur. Polis bildirildi ki, güya ki, axtarışda olan Cabbarov Faiq adlı şəxsinə xarici görkəmləri uyğun gəlib, ona görə aparıblar polis idarəsinə. Həmin şəkildə bizə nümayiş etdirildi, ancaq heç bir oxşarlıq yox idi. Həmin belə deyək ki, şəxs 2015-ci ildən bildirildiyinə görə axtarışdadır, amma bugün onun məhz bugün onun axtarışınla bağlı qərar qəbul olunubdur. Və bura onu göstərir ki, bütün bu işlərin hamısı duramadı. Biz apeliya şikayətində bütün bu detalları göstərməyə çalışacağıq. Bəs on... Əziz bəy özünü təqsirli bilir? Xeyr, özünü təqsirli bilir. Bəs onu belə deyək də, müəyyən edəndə ki, bu adam o deyil, onu niyə buraxmadılar? Yəni, bu aparıblar və müəyyən olub ki, bu adam deyil. Təbii ki, sırf bəhanə məqsədindən aparıblar. Cabbarov Faiq adlı şəxsin adından bəhanə məqsədindən aparıblar. Əsas məqsəd burada Əziz Orucovun özünü tuturması olubdur və məhkəmənin qərarı da onu göstərir ki, məqsəd kimin saxlanılması deyil, məhz Əziz Orucov əzizin tutulmasıdır. Bəs deməli sabahların bildiyimiz kimi mətbuat azadlığı günüdür də. Bəs bax bu mətbuat günündə hakimiyyətin bu addım atmağı nəyə əsas verir? Bu nə deməkdir yəni? Ümumilikdə Azərbaycanda ifadə azadlığından bağlı problemlər mövcuddur və bu qərar da ifadə azadlığına yönəlmiş bir qərar. Oldu, çox sağ olun. Amiyə xanım, əziz müəllimim, həyat yoldaşlığı, siz də öz fikirlərinizi bildirin. Hadisə necə oldu? Yəni, hadisənin əsas şahidi sizsiniz. Buyurun. Məhkəmədə də dediyim kimi, səhər 11 radələrində yolumuzu kəsdirən 7-8 nəfər adi mülkü qeymli şəxs maşına doğru yaxınlaşdılar, qapını açın deyə təzik elədilər. Biz də qapını bağladıq. Axırda bir nəfər Orxan Axılzadə istintaqın rəisi idi. Özünü təqdim edəndən sonra biz... Hansı bölməni, hansı... Yəsəmal, Nəsimli rayonu. Polis idarəsi. İdarəsi, bəli. Orxan bəy özünü təqdim edəndən sonra Əziz müəllim qapıları açdı və Əziz müəllim düşürərək arxada tuzdurdular. Xahiş etdi ki, heç olmasa yoldaşını buraxın geçsin, izin vermədilər. Biz getdik. Polis bölməsindən yarım saat orada saxladıqdan sonra bizi mənim buraxdılar. Sonra da yoldaşımı gətirdilər, Əziz müəllim gətirdilər bura. Məhkəməyə və 30 tutuq həbs verilir. Məhkəmənin qərarını yəqin narazısınız. Təbii ki. Bu, bu həbs nə ilə bağlı olabilir sizə? Heç bir səbəb görmürəm. Əziz bəy, jurnalist fəaliyyətinə bağlı olabilir misiniz? Təbii ki.